Salam, xoş gördük. Son günlərin baş verən hadisələrini art-arda düzüb analiz etmək vacibliyi artıq öz sözünü deyir. Gəlin ilk öncə Mingəçevir elektrik stansiyasında baş verən partlayışdan başlayaq. Bir gecəyə ölkəni qaranlığa qərq edən Etibar Pirverdiyev elə etibarından istifadə edib hamını aldatdı. Həm də utanmadan. Hətta ölkə başçısı İlham Əliyev keçirdiyi müşavirədə Pirverdiyevə utanmalısınız dedi. Başını aşağı dikən, yerə baxıb lal olan nazirin görüntüsü bir məsələ yadıma saldı. Suyun lal axanı, Etibar Pirverdiyevin yerə baxanı. Səhv etmirəmsə, cənab Pirverdiyev də müşavirədə söz vermişdi ki, bir də belə hal baş verməyəcək. Amma verdi. İndi bu gövdə üstündə baş gəzdirənlərin başlarından böyük söz verib də sözünün üstündə dura bilməməsinə görə kim baş ilə cavab verdi? Baş demişcən. Keçək günün növbəti proseslərinə, yəni günlərdir gündəmi zəbd edən güllələnmə hadisəsinə. Bu sıradan bir cinayət hadisəsi ola bilərdi ki, vurulan icra başçısı olmasaydı. Gəncənin icra başçısı Elmar Vəliyev başından güllələndi. Onun ölüm xəbəri yayıldı, təksib olundu. Müşavirədə olması deyildi, yalan çıxdı. Elmar Vəliyevlə danışdığını iddia edən teleşüvənlər də özlərini elə növbəti xəbərlərində ifşa etdilər. Aha, torbada pişik var. Pişiyin rəngini deyə bilmərəm, amma bu qırmızı sifətlərin millətin üzünə at kimi kişnəməsi, inanırsınız cənnətə, inanmırsınız cəhənnəmə deməsi lapaq edib. Rəngini itirmişlərin rəngarəng dünyası özlərini, gözlərini o qədər örtüb ki, lapaq ediblər. Bu anekdot adamların sağlığına bir haşiyə çıxıb anekdot danışacağım. Sonra mövzuya yenidən qayıdarıq. Günlərin bir günü üç şair, bir də Mamed yola çıxırlar. Şairlərdən birinin telefonuna mesaj gəlir. Bu şair özünə əl qatır ki, özümü öldürəcəm. Bundan soruşurlar ki, nə baş verir? O da deyir ki, bəs deyiləsə məsələ deyil. Namusu məldən getdi. Sonra onu bir təhər yola gətirirlər. Bir qədər yol getdikdən sonra digər şairə də zəng gəlir. O da özünə əl qatır ki, mən bu dərdlə yaşaya bilmərəm. Ondan da soruşanda ki, nə olub? O da eyni sözləri təkrarlayır. Daha sonra növbəti şairə mesaj gəlir bir qədər yol getdikdən sonra. Onu da güclə, bəla ilə sakitləşdirməyə çalışanda Mamed qayıdıb deyir ki, bilirsiniz necədir, mən də özümü öldürəcəm. Ondan soruşurlar ki, axı sənə nə oldu, sənə ki mesajdan zəngdən gəlmədi. Deyir, bilirsiniz necədir, mən hər şeyi başa düşmüşəm. Sadəcə başa düşmədiyim bir şey var, mən bu qədər binamusla necə yola çıxmışam. Hə, indi mən də başa düşə bilmirəm. Bu jurnalistika sahəsində informasiya bakteriyaları ilə necə yola çıxmışıq? Bir məsələni dəqiq, doğru, dürüst xalqa çatdıra bilmədikləri kimi cəhənnəmə. Heç olmasa informasiyalarla milləti başını qatmasınlar. Əslində etiraf edim ki, bu həmkar deməyə xəcalət çəkdiyim şəxslər gördükdən sonra daha Darvinə şübhə eləmirəm. Biz dedik ki, qanuna bələnin. Bunlar ölkəni qanına bələdilər. Heç lazım deyildi. Gəncədə baş verən hadisələr heç olmamalıydı. İki polisin öldürülməsi bu ölkəyə nə baş ucalığı gətirəcək, nə də ki, ölkəni demokratiyaya yaparacaq. Çox izah eləməyə çalışdım. Hətta Gəncə əhlinə də səsləndim ki, heç bir provokasiyaya getməyin. Yenə də insanları yazılmış ssenarilər üzrə oynatmağa nail oldular. Heyf, bu da sizə nardaran ki, ağıllı şəxslər xaricdən bu insanları təxribata uymamağa çağırdılar, elə ölkə daxilindən də. Amma bir-iki yarımçıq adam, öz qardaşının həbsindən dividend qazanmağa çalışanlar, özünə radikal hərəkatı lideri adı verən şəxs özündən bir lider qayırmağa çalışdı. Xalqı qan töküləcəyini bilə-bilə odun içinə itələməyə bacardıqca cəhd elədi. İndi hakimiyyətlə hökumətin, dövlətçiliklə iqtidarçılığın ayrı-ayrı şeylər olduğunu bilməyənlər başlayacaqlar məni tofa tüfəngə tutmağa. Əzizlərim, siz mənə deyin görüm, xalq bir daha məğlubiyyətini yaşadı, yaşamadı. Xalqın mübarizə ruhu bir daha sarsıdıldı ya yox. Xalqın özünə olan, bir-birinə olan inamı bir daha qırıldı, qırılmadı, qırıldı. Psixoloji müharibələr hələ ki Xəzərin o tayına keçməyib. Bu qədər. Gəncə üsyanında sizə edilən dəvət, dəvət deyildi, sadəcə sürgün idi.